Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Flora Kərimova ilə müğənni Afət Fərmanqızı arasındakı qalmaqal yenidən alovlanıb. Afət Fərmanqızı birebir proqramında mövzu haqda danışıb. Oxu24.com xəbər verir ki, verilişin fragmentini sənətçi öz profilində yerləşdirib. O bunları söyləyib, Oxu24.com xəbər verir ki, verilişin fragmentini sənətçi öz profilində yerləşdirib. O bunları söyləyib, mən bir dəfə rəsmi nikahla evlənmişəm. O özü deyib ki, iki dəfə rəsmi, bir dəfə isə qeyri-qanuni ərdə olub. Onun mənə ünvanladığı bir ədəb söz var idi. İndi soruşuram, o sənsənmi, mənəmmi, ay xalq artisti.